Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsində əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən paytaxt sakini İlqar Kərimov Sulutəpə qəsəbəsi ərazisində saxlanılıb. Onun əlində olan bağlamaya baxış zamanı ümumi çəkisi 1 kilogram olan narkotik vasitə heroin və 70 gram qurudulmuş marihuana aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən olunub ki, İlqar Kərimov narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkələrdən birinin vətəndaşından əldə edib. O, həmin xarici ölkə vətəndaşının tapşırığı ilə narkotik vasitələri Bakı şəhəri ərazisində müxtəlif yerlərə qoymaqla ayrı-ayrı şəxslərə çatdırılmasını və satılmasını təşkil etməliymiş. Zəng elədim, dedi get Sulutəpənin kurguna. Sulutəpənin kurguna getdim. Oradan dedi ki, üzü şəhərə tərəf gedəndə asınoka var avtobusunda. Onu arxasında bağlamaya qoymuşam, get götür günə. Preslənmiş vəziyyətdə idi bağlama. Götürəndə qoydum bağlamanı kurtkamın yan cibinə. Bu momentdə polis əməkdaşları gəldi, mənə saxladı. Saxlanılan şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.